2016-2017 tədris ilinə Azərbaycan Dövlət Rəssamlıq Akademiyasına rəngkarlıq, grafika, heykəltaraşlıq, memarlıq, dizayn, dekorativ tətbiqi sənət ixtisaslarına qəbul olunmaq istəyən abituriyentlər üçün yüksək ixtisaslı müəllimlərdən ibarət hazırlıq kursları təşkil olunur. Kurslar qruplar üzrə ödənişli əsaslarla həftədə 2 dəfə aparılacaq. Kurslar 1 noyabr 2016-cı ildən fəaliyyətə başlayır. Əlaqə nömrələri 566-98-34, 566-56-37. Ünvan Heydər Əliyev Prospekti 24, Azərbaycan Dövlət Rəssamlıq Akademiyası.